Herkese selam dostlar. Ben Tüyü. Bugün yeni bir FIFA bölümüne karşınızdayım. Dostlar videoya geçmeden önce ben size bir evvelki videoda en çok yorum ve like yazan en çok yorum yazan kişinin adı ekranda çıkarın da adını bilmirəm ekrana koyacağım da. Dostlar onun kanalı var idi mən bilən. Kanalına da bunu olmağı unutmayın. Həmin kişi, adamın en çok yorum yazan adamın da elə bil yazan adam olub bu videoda elə bil. Bu da siz de bu bir sonraki videolarda beləcə adınızın çıkmağını istəyirsinizsə kanalı olan kardeşlerimiz beğencini çoxlu yorum yazarak elə bir adın önüne çıkmağı məsələsi deyildi. Elə bir mən oturup sayıram de. Bir dənə, iki dənə sayıram. 10 dənəsiniz adını indi yazın. Adınız beğenci videoda çıxsın da. Sonra bugünkü videomuzda başlıqdan gördüğünüz kimi neyse uzatmayayım. Başlıqdan da gördüğünüz kimi nasıl pro olunur. Dostlar, mənim beğencisi de temel ayarlarım. Hassasiyetim belə, kontrollerim də belədir. Bunlar da beğencisi de. Bu da belə, bu da ki belə. Dostlar, sizə bir dənə də özəl hudumu da göstərim. Dostlar, özəl hudum da beləncədir mənim. Atəş ümləcimin boyutu 56-58-dir. Bunu da qoyun, biraz kiçildim. Dostlar, belə də bunlardan mən də, baxın da, gördüyünüz kimi. Dostlar, videoma like atmağı unutmayın. Ay, dayandır. Bir dənə kolleksiyadan silah götüreyim, dostlar. Kolleksiyadan koyun bir tane kalıcı silahı belentisine kuşağına basım. Yox, UMP'ni götürək. Qoy dostlar bir tane UMP'ni tapım. Dostlar bir dakika bu kalıcı palanı necə alınır bilmeyen adamlar var. İndi onu da deyim eləcə keçim videoya mən. Dostlar gəlin bir tane girim ona onu göstereyim mən. Kalıcı palanı necə alınır. Baxın sizə görə bir videoda iki şey göstereyim. Xahiş edirəm bunu şey edin. Nəsə yazmışdı bir qardaşımız. Oxuyamadım. Dostlar, beğəncə bu şeyə də qatılmasını çoxlu yorum yazmağı unutmayın. Bir dənə bu başlasın. Atsın, mən başlayacağım kaydı. Dostlar, aha, gəldi. Açdı ekran dostlar məndə. Dostlar, bu kodlardan kime lazımsa baxın. Dostlar, kodum budur. 3 dənə bundan var. Vay, bu nədir? Dostlar, baxın, 3 dənə bundan var. Kodu da daha nədən götürüb oxuyarsın. Yıllı, xıy. JX neyse oxuyarsınız. Ay səni çıxdım buradan. Hə dostlar onun da kodunu gördünüz. Qoyan dostlar bundan da çoxdur. 2 tane de bunun da birinin kodunu deyim. Bunun da kodu bu dahana. Bundan 6 tane de ala. Bunun da kodunu deyim. Kod da bu dahana bunun da. Dostlar demeli geldi. Biraz özgürdüm dostlar. Ya etdim araj neymiştim özgürdüm. Dostlar demeli bunu almaq için, baxın bu en yuxarıdakında bunu almaq için dostlar burada bir dənə baxın burada yaşıl kimi baxın burada belə bir işarə olur da bu işarə yaşıl siz bu 8 dənəni aldıqdan sonra baxın bu 8 dənəni də bura açılacaq burada baxın indi oranı da göstərərəm yadıma düşdü baxın buranı indi göstərdim artık kayıt düşündən burada bir dənə sarı şey çıxacaq baxın bir dənə bunun kimi. O sarı şeye basırsınız, burada asılır, bura basırsınız, alırsınız planı. Bu kadar asan deydi. Dostlar, keçek videomuza, devam. Dostlar, demeli geldik, mən burada UMP'nin üstünü göstereyim. Dostlar, baxın, demeli belə ateş edəndə, gördüğünüz gibi bura imləcdə. Bu imləc görülü nə qədər beyəncə səpələnir də qırağlara. Dostlar, onun qarşısını almaq için, baxın, indi bizim burada çatalımız adımız yoxdur. Belə səpələnmir, əyilib qalxın, baxın. Ateş etmirsiniz, buzun dalına gizlənib vurursunuz. Dostlar, bunda əyilib qalxmağa, elə bir qalxmağa uğraşmazsanız, belə ateş etdiniz, dayanıb fırlanın, vurun. Fırlanın, vurun, baxın belə də, vurun, fırlanın. Dostlar, bildiyiniz kimi də belə vurursunuz, əyilib qalxırsınız ki, imləci elə bir düzəlsin də. Bu ateş imləci, baxın, bir dənə risklə açılır da. Bir 20 dənəsini, 10 dənəsini sıxdınız, əyilib qalxın. Elə bil onda daha tez adam öləcək də. Elə bil əlinizi buna tez öyrəşdirin, əyilib qalxmağa. Dostlar, indi nə istəyək, keçək savaş bölgəmizi, orada da bir-iki dənə də vuruş atın, keçək kilimantajına. Baxın, adam buradadır. Qəşək kafa. Aha, öldü qala. Dostlar, əyilib qalxın da, uzağa sıxanda. Əyilib qalxın, indi birdən-birə kafa girəcək də. Heç özünüzə inanmayacaqsınız ki, bu nətər attım mən bu kafana. Bu qədər bot kimi oynamıram. Prosta burada
Gördüğünüz gibi oyun kasırda bu kayıtta olan da bu kayıt programında da. Baxın qəşəyə kafa getdi, əyilib qalxdıq. Dostlar, Laura karakterində öldü. Qəşəy. Qəşəy kafadan vuruş buna da getdi. Ay sən öldü. Dostlar, ən zəhləm gedən şey də bu ikili pompalda güllələr dəymir adama. İsabət eləmir. Aha, pumpsın parçaladı o dostlar, demək olar ki başdı. Canımız az idi, GSG ilə vurdular bizə. Dostlar, gördüyünüz kimi də belə bir şeydi bu da. Belənsinə əyilib qalxırsınız ki, adamı elə bir isabətləsin. Dostlar, Allah haqqı deyirəm, oyun kasır yoxsa mən burada bir headshotlar atardım. Oyun ekran donur, elə bil. Mənim ekranım sınmışdı, onu elə bil düzəltdirdim. Ona görə ekran donur. Bunu öldürdük ancaq kafa tapa bilmədik. Görə, dostlar, yaxın bir zamanda təzə telefon alacağım. Onda əfsanə işlə qirədir. İndidən siz takibdə qalın. Elə bil, mən iPhone 8 oynadım hə, bir iki əl. Elə bil, bu telefondan telefona fərq var. Onun hassasiyyəti necədir? Hassasiyyət 50-dədir, elə bil 500-dədir hassasiyyət. Nə qədər sürətlidir telefon? Aha, öldü qala. Elə bil, telefonun DPC-dir, nədir o? Dostlar, DP ayarında bir sonraki videoda qoşmağı öyrədəcəm. Ay, ölmədi. Ay, belə işinə mən nə deyim? Dostlar, qəşək kafadan vuruş getdi. DP ayarın zadında bir sonraki videoda deyərəm, böyük bir ehtimal. Elə bir gün sonra bir dənə də video paylaşacağım, bundan sonra. DP ayarına, aha, adam var. Dostlar, nə istəyir? Videonu çox uzun etməyin. 1, 2, 3, 4 dəqiqədə kill montajı çıxacaq. Kanalıma abunə olmağı və videoma like atmağı unutmayın. Ən çox yorum yazan kişi də siz olmaq istəyirsinizsə, yorum yazmağı unutmayın. Sağ olun, salamat qalın. All I own, put you on this golden throne.
Amin.